Ağsu'da isə dəhşətli avtomobil qəzasında ölən 6 nəfərdən ikisi ər və arvaddır. Bugün axşam Ağsu-Kürdəmir avtomobil yolunun Muradlı kəndi ərazisindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. VAZ-2106 markalı minik avtomobili qarşı tərəfdən gələn VAZ-2107 markalı minik avtomobili ilə toqquşub. Hadisə zamanı VAZ-2106-nın sürücüsü Ağsu sakini 1962-ci il təvəllüdlü İsmiyev Teymurşah Siracoğlu və həyat yoldaşı 1961-ci il təvəllüdlü İsmiyeva Mehbarə Yarməmməd qızı aldıqları ağır bədən xəsarətləri səbəbindən hadisə yerində dünyasını dəyişiblər. VAZ-2107-nin sürücüsü Ağsu sakini 1983-cü il təvəllüdlü Quliyev Səbuhi Təvəkküloğlu ağır bədən xəsarətləri aldığı üçün Ağsu rayon mərkəzi xəstəxanasına aparılıb. 4 nəfər sərnişin Siyəzən rayon sakini aldıqları ağır xəsarətlər səbəbindən hadisə yerində ölüblər. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri müxtəlif kəsici alətlərdən istifadə edərək deformasiyaya uğramış avtomobillərdə sıxılıb qalmış şəxslərin meyitlərini çıxararaq aidiyyət üzrə təhvil veriblər. Faktla bağlı Ağsu rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.